Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Camran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Tarix, Mədəni, Təbii İrsin Qorunması üzrə QİT-lərin İctimai Nəzarət Komitəsinin koordinatoru Aytəkin İmranovadır. Aytəkin xanım, xoş gəlmişsiniz studiyamıza. Aytəkin xanımla biz son günlərin trendinə çevrilmiş Sovetskidə tarixi abidələrin sökülməsi barəsində danışacağıq. Sizdə nə məlumatlar var Aytəkin xanım? Əvvəlcə bu barədə soruşaq, sonra bütün analiz edərik, bütün prosesləri. Buyurun. Yəni, ümumiyyətlə, çox geniş mövzudur, nə məlumatlar var deyəndə, ümumiyyətlə, başlayandan bu Sovetskidə bu hadisələr çalışırıq, nəzarətdə saxlayaq ümumiyyətlə. Amma ki, son dediyiz, dünən çıxan o məlumatlar, onlar o qədər də son deyəndə, yəni bütün hadisələr buna gedirdi. Buna görə ki, televizorda çıxırlar, bir diskussiyalar gedirdi, sonra bir müəyyən bir bəyanatlar gedirdi, bizimkilər elədi də, yəni baş plan olmaya 10 ildə baş plan anonsu gedir. Bəli. Baş plan hələ indi də nə dərəcədə, hansı formada təsdiq olunub, o da bəlli deyil. Ona görə ki, haradasa bu, ümumi həmişə tələb elədiyimiz aşkarlıq olsun, şəffaflıq olsun və s. Yəni baş plan elə bir şeydir ki, kimisə kulvarlarda, koridorda, nə bilim, dörd divar arasında baş plan bütün şəhərə aid olan məsələdir və onun çox geniş müzakirəsini təşkil eləməyə ehtiyac vardır ki, sonradan müəyyən suallar çıxmasın. İndi bu da eşitdiyimə görə, yəni bir internet saytları da oxudum, təbii ki, məlumatları hər günlük nəzarət edirəm. Bir də ki, sizdən başqa bir jurnalistlərə və saytlara müraciət edədilər. Yəni, sadəcə olaraq bu əvvəl müzakirədə də, mövzuda da olduğu üçün belə, nə bilim, bəlkə bizim gerçəkliyi əksilətdir, amma çox absurd bir hadisədir ki, yəni Nazirlər Kabineti qorumalı olduğu, nəzarətə götürdüyü, reyestrə saldığı, dövlət qoruma nömrəsi verdiyi abidələri o siyahıdan çıxardır və onların sökülməsinə hər hansı bilmirəm nə ilə əsaslandırır. Deyirlər ki, baş planla əsaslandırır. Elə bir fitva verir. Yəni, onsuz abidələrin ilbəil, biz fikirləşirdik həmişə ki, müstəqillik dövründə bu yeni bir dönəm başlayacaq ki, olduqca zəngin tarixi olan ölkəmizin xüsusilə paytaxt Bakı, yəni Azərbaycan şəhərlər dövləti, yəni Qardarika vaxtları, vikinglərin sağqalarında şəhərlər dövləti dedilər. Yəni ki, baxın ki, görün, paytaxt olan, indi də mövcud olan neçə şəhər var. Yəni Qəbələ olsun, Bərdə olsun, Naxçıvan olsun, Şamax olsun, nə bilim, Gəncə olsun, Bakı olsun. Yəni, bunların hamısının min illik tarixləri, Dərbənd indi, Təbriz olsun. Hamısının xüsusi adları var. İndiki bizim coğrafi sərhədlərdən kənarda da olsun, amma tarix Azərbaycan torpaqlarında nə qədər? Bəlkə elə bir ölkə var ki, bəlkə onda bir-iki şəhər var və ya biz onlarla şəhərlərdir ki, qədim tarix olan, tarixə düşən sənnamələrdə adı çəkilən, hansısa bir tarixi hadisələrlə hallanan, məxsusu da Bakı. Yəni, Bakı çox qədim, hətta də Ölülər kitabında deyilən bir fironların qəbir mumiyalarından qoyulan kitablarda iddialara görə orada da adı olan bir coğrafi yerlərdən də tam bərbad. Yəni, biz bir tarixçi kimi deyirəm ki, və uzun müddət tarix mədəniyyət abidələrinin mühafizəsi bərpası qorunması sistemində işləyən bir şəxs kimi deyirəm ki, yəni ki, olduqca necə deyim, bərbad vəziyyət heç nə əks elətdirmir, yəni o ifadə. Ona görə ki, biz hamı gözləntisi idi, hərənin bir müstəqillikdən bir gözləntisi var, kimsə azadlıq, demokrasiya, firavan, gəlirlərin ölkəyə gəlməsi, ölkənin tanınması və s. Amma ki, yenə də deyirəm, bu sahədəki ən zəngin ölkələrdən biridir. Ona görə ki, Qara ölkə dəniz, həm də tarixi abidələri ilə. Qara dəniz və Xəzər arası strateji bu keçid. Yəni, bu həm ölkəyə bir üstünlük verir, bir diplomatiyada, hərbi və s. Həm də ki, yəni bu mədəniyyətlərin elə bir ki, mərkəzi, bir neçə mədəniyyətlərin, dinlərin yaranması, peyğəmbər və s. Yəni, olduqca o yazılı tarixdən də əvvəl bir mifik tarixi var ki, onu örgənməsin gözlənilir. Yəni, sistemli arxeoloji qazıntılar, indiki bizim çıxan bütün o fondlarda bizim o zəngin, biz muzeylərdə Azərbaycan tarixinin başqa muzeylərdə. Onlar hamısı adda budda çıxan, biz nələrdir, məsələn, Mingəçevir elektrostansiya tikinti vaxtı, orada qazanda gördülər ki, orada küzələrdə, qəbirlər və s. və s. Ora qayda elədi, yəni hər bir yerdə elədi ki, bir nəsə yer altı çıxandı, ora bir-iki aylıq arxeoloji ekspedisiyanı bıraxdılar ki, tez tələsik onları bir yığıb toplayıb bir təqdim eləyə bilsinlər.
Şamxorda da eyni oldu. Yani o tikililer vaxtı olanlardı. Yani bu ərazilərdə Sovet vaxtı olsun. Sonra da indi deyəcəklər, ay orada Bakı ekspedisiyası olub, ay nə bilmən. Onlar çox səti, çox hansı bir qısa bir Naxçıvanda olub ekspedisiyalar, amma sistemli araşdırma tələb edən niyə? Yəni biz siz o biz deyir, nədən qoyduq, nəyə getdik? Amma insanlar bilməlidirlər ki, yəni nəyi itirirlər? Kür arazi mədəniyyətinin arxeologiyası əsərdə, yəni biz yazmamışıq. Rus SSR-də çıxıbdı. Ən keçmiş Sovet ərazisində ən qədim tarixi olan mədəni ərazi, Kür ərazi mədəniyyəti, 10 min il tarixi Şumir mədəniyyətindən də əvvəl. Yəni, Misir mədəniyyətindən də əvvəl və s. Yəni ki, orada dəmirin əridilməsi, orada müəyyən bir bitkilərin, yəni ki, mədəniyyət sırf bir terminoloji kültura var, mədəniyyət var. Mədəniyyət elə şəhər bilirsiniz də, şəhər mədəniyyətinə deyilir bu. Yəni, orada özü kür araz boyu olurdu o bütün, ona gək su axarı, hövzələri və s. Yəni, o boyda biz, gənə deyirəm, ən azı 5000 il tarixi, bəlkə də bəzi o mifik tarixdə 8000 ildən də artıqa gedir. Və Bakı da onun bir bariz nümunələrindəndir və Bakının durub araşdırmaqdansa ki, nəyimiz var. İndi ortalıqda üstdə olanlar, indi hansından söhbət gedir, 19-cu, 18-ci əsrindən şu, məsələn, Çərşərdə 14-cü əsr var qalıqları. Amma məsələn, 11-ci əsr Sınıqqala durur binanın damında, 5-ci əsrin. İçəri şəhərdə. Yəni, layballaydı. Bu ki, qədim məskunlaşmış ərazilərdir. Burada mədəni təbəqə layballaydı. Birincisi, ona görə həmən o atışbəşanlıq, həmən o formula 1 və s. Ona görə ki, bunlar boşluqlardır. Bina-bina daşın üstündədir, qayanın üstündə, qayanın üstündə, qız qalasında duranda. Onlar hamısı bina-bina üstündədir. Hər bir zəlzələ vəlvələ bir vibrasiya olan kimi onlar çöküntüyə gedir. Neyin ki, o four season tikdilər orada. Yəni, bu da katlavan qazdılar. Təpənin başında Şirvanşahlardır. Təpənin altında da qazdılar. Qazdılar, bir ili qazdılar. Stadion boyda böyünə və bütün çatlar üz aşağı gedir. Və həmən bu ərazidə də Sovetski deyilən. Yəni, bu 10 mindən çox ünvandır. Bir dənə Sovetski deyilən, Sovetski bir küçədir, bir sov ətrafında məhəllələr və s. Ümumiyyətlə orada Sovetski adlanır. Çox böyük ərazidir. Və orada bir neçə ilə bil, hamının yəqin yanında dedi ki, Nərmanın heykəlinin yanında yol böyük çat verdi. Bəli, bəli, bəli. Üstünü örtdülər və Abu Talib orada and içdi ki, mən zəmanət verirəm ki, burada heç nə olmayacaq. Yer sürüşməsi aparılmayacaq. O sürüşmə zonasıdır. Ona görə ki, o təpənin təpə üzü aşağıda, bütün o küçələr görürsünüz ki, yəni aşağıda o Nərmanov heykəlinin ətrafı. Hansı bütün küçələr üzə aşağı gedirlər. Yəni o hündür ərazidir, oradan orada belə kütləvi, biz burada o qədər faktor var ki, burada bir mədəni, arxitektur, memarlıq, tarix və s. bir faktoru var. Burada ondan bərabər bitişik bir folklor, bir tarixi yerlər, orada məxsus, özünə məxsus bir davranış tərzi, orada filmlər çəkilib, orada bir çox memar, məşhur memar, hətta bu üçəyə şəhər sökülən sonra ətrafa çıxanda bu söküntülər, qış bulvarı və s. Onda dedilər ki, heç olmasa bu ərazi, burada qoruq ərazi olan olsun. Ona görə ki, bu ikinci tarixi qovşaqdır, yəni İçəri şəhər və ətrafındakılar. Və bu, artıq bulan Bakı Xanova gəlir, çıxır da sərhəddi bu söküntülərin, yəni bu planla olanın və Salatın Əsgərova. Bu demək olar ki, bu tarixi üstdə olan tarixi ərazi orada bitir. Yəni ki, ondan sonra başqa Sovet dövrünün ondan əvvəlki biraz tikirlərdə onunla məhdudlaşır. Altı bilmirəm. Altı ona görə ki, qış bulvarı da söküləndi orada. Arkalar çıxırdı yerin altında. Baxmayaraq, biz onu bilmirdik. Biz onu bilmirdik. Bəli, bəli. Yəni, elə bilinirdi ki, oranın elə bayır şəhər deyiləndə, ərazidə bunlar hamısı. İçəri şəhər və bayır şəhər. Bayır şəhər nə olub? Bakı biraz genişlənməyə başlayanda, 19-cu əsrin neft və s. və s. Yəni ki, əvvəl bu Maştağanın aid olan bir... Amma təbii ki, o Şirvanşahların bura köçürülmə, paytaxt nə? Yəni, dövr zaman statusu dəyişibdir. Amma ki, o ərazilər sayılırdı ki, yəni o genişlənəndə, yəni dəvət olunub, burada neft çıxıb, birdən-birə insanlar varlanıb, başlayıb malikanələr və s. milyonçu olublar, ən sadə bir sıravi adamlarda və başlayıblar bütün dünyadan, amma ki, onlar bizdən yəqin ki, vacibdir universitet, akademiyalar və s. bitirmək. Bəlkə də daha müdrik olublar. Ona görə ki, onlar hər hansı bir planlaşdırımda, bəlkə ki, ondakı dövlət, hər hansı bir dövlət daha sistemli idi. Ona görə ki, hər bir bina Dumada müzakirə olunurdu planı. Baxmayaraq ki,
Hər adam öz torpağında tikir və hər adam öz pulu ilə tikirdi. Amma o çırçır, müzakirə olunurdu ki, ətrafda uvyaska deyirlər də, yəni əlaqələndirmə ətrafla, ətraf mühitlə, ətraf tikirlərlə hər bina çırçır, ayrıca müzakirə olunurdu, təsdiq olunurdu, dumadı. Təsdiq olmasa ixtiyar yox idi orada tikmək, istəyir pulu var, istəyir pulu yoxdur, istəyir öz torpağıdır və s. Yəni o indi o şeylər görürsüz ki, yəni ümumiyyətlə iş baş plandan xəbərimiz yoxdur, anlayışımız. Yəni indi deyir su tarixçisi, yəni daima baxırdıq ki biz, yəni orada nə əvvəl lap yüksək səviyyədə məmurlar tərəfindən elan olundu, hətta vətəndaşa ki, yəni biraz fikirləşdik ki, təcrübədən öyrəniblər ki, ona Göyqırş bulvarından şikayətə gedən əhali artıq bir neçəsi Avropa məhkəməsində udubdu. Bəli. Və təzminat ölkədən tələb ödənilib, yəni onların tələbi ödənilibdir məhkəmə tərəfindən ki, bunlara bir dərs olmalıdır müəyyən məmurlara ki, hansı ki, dövlət hesabına varlanmaq istəyirlər. Ona görə ki, dövlət sonra ümumilikdə hamımız onu ödəməli olacaq o vətəndaş, ona görə ki, haqqı pozulubdur. Ona görə bir bəyanatlar gəldi ki, yəni insan orada köçmək istəmirsə, köçməsin, heç kəsin məcbur zorla köçürməyəcəklər. Amma yenə də bu hallar baş verir. Oradan da sonra hallar baş verir, indi də məhkəmədə olan vətəndaşlar var və bugün də vətəndaş imtina edir, evləri sökülənlər var. Bəli, bəli, bu hallar alqı-satqı olmadan gəlib gündə qapısını döyürlər. Bilirsiniz, vacibdir ki, onun gəldi, məsələn, fiziki, əvvəl fiziki zorla idi, yəni polislə və s. İndi bir müddət bizimkilər çox gec-gec-gec məmurlar, çox belə əhliləşmə çox gec gedir. Yəni indi artıq polis və s. ola bilər, olmur, amma ki, qaz, işıq, o bu zadı gəlir ki, onlar da başa düşmək olar. Niyə? Ətraf sökülür, deməli bəli. Bu xətlər bağlanmalıdır. Ona görə ki, orada qaza ola bilər və s. və s. Bu vətəndaş da qazı, suyu və s. işığı kəsilmiş necə orada yaşasın. Yəni bu məsələ həll olmadı. Necə ki o tək mənzillər məsələsi də həll olmadı, hələ də açıqdır. Abidələrdə deyildi ki, yəni abidələr necə var orada qalacaqlar. Yerə də polis orada rol oynadığını deyənlər var. Bu yaxınlarda bir xanımın polis bölməsinə aparıb və qayıdıb gəldikdə evinin söküldüyünü, yaxşadığı evin söküldüyünün bəli. Bu yaxınlarda baş verib bahs edir. Elə bir da elə situasiyalar vardı da ki, gəlib evindən məsələn ki, evdə uşaq olurlar, evi başlamışlar sökməyə və s. və s. Yəni bu bir məsələ, yəni burada məsələlər çoxdur. İkincisi o deyilən tarix mədəniyyətdən başqa, folklordan başqa Azərbaycan tarixi filmlər çəkilib. Burada böyük sayda ev muzeylər var. Məşhur adamlar orada yaşayıblar. Şəhzadənin evi söküldü bəli, sökülənlərin arasında. Bilirəm, yaxınlarda oldu bir neçə gün əvvəl, amma ondan da başqa başqaları var. Çingiz Mustafa'nın evi də 21 tarixi abidə söküldüyü söylənilir. Və maraqlısı budur ki, Aytəkin xanım. Bəzisi deyir 33, məsələn orada yaşayan bir Faiq müəllim var, o da məhkəmədədir, onun da evi abidədir. 17 son da məhkəməsi. Yəni son məlumatlara görə belə yayılmışdı ən azından, belə yazırdılar media orqanları. 21 abidənin, tarixi abidənin, tarixi binanın söküldüyü deyilir. Maraqlı məqam bilirsiniz nədir, Aytəkin xanım? Mədəniyyət və Turizm Nazirliyi orada söküntülər başlayanda heç bir tarixi abidənin sökülməyəcəyini yox, bildirdi. Yox, bir dənə yox. Nazirlər Kabineti də abidə söküb də biz bir başa. Amma bugün biz bunun əksini görürük. Bir başa əgər fərman verilirsə, sonra ləğv olunursa bir iki ay ərzində davamlı. Biz o sistemli idarəçilikdə çox ciddi qüsurlar var. İkincisi, ictimai təpki yoxdur. Yəni, mən onu bayaq, mən artıq o qədər danışıq bu mövzuda ki, təsəvvür edirsiniz ki, Kremldə, ya Qızıl Meydanda hansısa bir daşı söküb, məsəl üçün, mərmər qoyublar bənə. Yəni, o, heç onun imkanı olmayacaq o daşı oradan çıxartmağa. Yəni, o vətəndaşın o təpkisi, o münasibət və s. Yəni ki, bizdə ictimai ümumiyyətlə təpki çox zəifləyib, o güzaranla, problemlərlə hələ birbaşa qatışıb. Amma bu hamısı birbaşa bir-birinə əlaqəli olan şeylərdir. İkincisi, ola bilər ki, məsələn, bəzən müraciət edirsən kimlərəsə, biraz səlahiyyətli adamlara, biraz imkanı, ya millətvəkili, ya nə, biraz tənqidi mövqədə olan deyir ki, xanım, insanların başını kəsirlər. Yəni, mənim anlamda insanın özünü qoruma imkanı var, abidənin özünü qoruma imkanı yoxdur. Bəli, bəli. İkincisi, insan, vətəndaş hüququ təbii ki, çox yüksək kateqoriyadır, amma ki, bu bütün millətə və bütün xalqa aid olan, yəni tarix, mədəni irs deyilir, miras deyilir. Yəni ki, bu, biz bir-iki dəfə, biz çox, daxildən başqa xarici də bir beynəlxalq qurumlara bu problemlərlə əlaqədar müraciət etmişik və bir-iki dəfə prezentasiyada olmuşuq buradakı vəziyyətlə əlaqədar İstanbulda olub, Belçikada olub, Çernogoriyada olub və orada Türkiyədə bir deyim var ki, yəni tarix, mədəni, irs, elə bir ki, kimlik kimi bir şeydir də, yəni vətəndaşın. Yəni, kimlik necə ki, onun hansı millətə, hansı dövlətə məxsus olduğu, hansı vətəndaş olduğunu bildirir. Tarix mədəniyyət abidələrin əsasında da millətin tarixi və mədəniyyəti bilinir. Və onu... Sizcə bunlar məqsədli şəkildə sökülürmü? Bax, maraqlı bir məqama toxundunuz. Tarixi abidələrlə millətin kimliyi bilinir.
Bilirsiniz necədir? Bu ümumiyyətlə özün hürmət edən dövlətdə baş verə bilməz. Ola bilər təsadüfən hansısa bir abidədə, ola bilər hardasa bir maraqlar toqqaşar, kimisə daha gör. Amma sistemli olaraq bilmirəm ki, ola bilər problem bizdə o qanunların, yenə də deyirəm, işləməməsi o bir məsələdir. İkincisi, ona gəl ki, qanunla bu qadağandır. Tarix, mədəniyyət abidəsi sökülə bilməz, yazılıb. Siyahidən çıxarıla bilməz, yazılıb. Yəni necə ola bilər ki, həmin o... Amma bunu qanunu qəbul edənlər edir elə. Qanunu qəbul Nazirlər Kabineti eləmir, parlament eləyir. Amma ki, bu Nazirlər Kabinetin qərarıdır. Ona görə ya gerek parlament onu geri qanunu elan etsin, ya müraciətlər olsun kütləvi. Etiraz etsin ən azından. Yox, ən azı onlardan başqa ictimaiyyət də müraciət edə bilər. Ona görə ki, yazılır ki, konstitusiyada mədəni haqlardakı hər bir kəsə məxsusdur. Tarix mədəniyyət. Hər kəs ondan istifadə edə, təbliğ eləyə, öyrənə və s. Olmayandan sonra mən nəyi təbliğ eləyəcəm, nəyi öyrənəcəm və s. Yəni bu neobratiyamıdır, geri dönüşü olmayan bir proses. Yəni onlar, onların çirtiyozları var, onların fotoları var, onların sənətləri var, hər bir şey mümkündür. Hətta dağılan binanı, yəni sovet vaxtı da olub belə bir təcrübə çətin bir şey də dör ki, hadi, sökü. Bu artıq bilirsiniz, çox dəvə minən bir sözdür ki, istismar müddəti. Yəni, daş o aiddir gil, palçıqdan, taxtadan olan binalar, hansı ki, o da ki, abidələr var ki, o da abidələr var ki, məsələn, gildən, çiy palçıqdan, Mesopotamiyada ki, minillər qalan ki, o qorunur. Müxtəlif o konservasiya üsulları var, məhlullar var və s. və s. Bəs nədən ötürü bu elm, nədən ötürü de? Elmi tədqiqat institutun içəri şəhərdən qovdular, çıxartdılar elmi tədqiqat bərpa institutun. İçəri şəhər direktorası. Ki, nə var onun baha bir o ərazi yeri, o binanı başqasına bir icarəyə vermək üçün. Bilirsiniz nədir? Əgər bu adamlar pərəm-pərəm oldularsa, o sistem pərəm-pərəm darmadağın oldularsa, indi də kimsə bəlbərdən, zəlzədən, kim vəzifəsindən, kim işindən, kim kitabından, nəyindənsə ehtiyat edib bir münasibət bildirmirsə. Amma ki, yəni bu elmi araşdırma tələb eləmir ki, bu. Bu özü deyir ki, siyahidədir. Və özü də indi bilmirsə, kimsə ona, məsəl üçün, etirazlara bir vaxtsa Feydar Əliyev deyirdi ki, mən qazetdən örgəndim, mən fondan öldü və s. Bəli, baxdım televizordan gördüm. Bəli, yəni ki, bu axı mümkündür ki, o dəfədən sonra, və deyildi ki, tarix mədəniyyət əbidlərinə əl vurulmayacaq. Və gənə də deyirəm, biz bu mövzunu biraz araşdıranda, bizim prosesimiz olanda baş planla əlaqədar, yəni biz birbaşa bir neçə ilin söhbət edir. Biz ilkin mərhələdə, İqtisadi İnzibati Məhkəmədə, apellyasiyada da udduq, şəhəri icra hakimiyyətini. Yəni, çox çətin, bəli, adətən bəli, olmayan bir şeydir ki, yəni hətta hakimlər bilsin, yəni o da vətəndaşdırdı. Ki, yəni burada kütləvi düzdür, biz orada insanların çoxlu müraciətlərin məcburi zorla, evi söküləndən biz zorla imzaları topladıq ki, bir 100-200 adam ki, yəni ki, bu baş plan əsasında evə gəlir bildiriş. Baş plan yoxdur, biz bilirik yoxdur, ona görə ki, bizə Şəhər Salma Memarlıq Komitəsində müraciət eləmiş olun. Onlar profesionaldır, daha layaldılar və istəməzdilər, ona görə ki, bir-iki dəfə də deyiblər ki, belə qeyri-rəsmi ki, biz heç vaxt razılıq vermərik, verməmişik də hələ indiyə qədər abidənin sökülməsinə. Amma bizdən heç soruşan da olmayıb. Yəni, burada bir var şəhər icra hakimiyyəti birbaşa və... Bu, boşluqdan mı irəli gəlir Aytəkin xanım, yoxsa bu savadsızlıqdan irəli gəlir? Bizdən soruşan olmayıb ki... Bir dediniz ki, məqsəddə ola bilərmi? Bəli, bəli. Məqsəddə ola bilərsə, onda o dağıdılan MTN məsəl üçün deyirəm də. Nələrsə bir-birləri ilə və ya hansısa bir QHT ilə məşğul olmaqdansa, məşğul olsunlar ki, bilirsiniz nədədir? Bu, haradasa ölkənin daxili və xarici imicinə çox ciddi zərbədir. Bayaqki məsələyə qayıtmaq istəyirəm. Dediniz ki, tarixi abidələrlə, tarixi abidələrlə millətin kimliyi bilinir. Yəni, tarixi abidəni məhv etməklə həm də millətin tarixini məhv etmiş olurlar. Millətin... Bax, Bakıda, misal üçün, Qobustan qayalıqları, atəşgah, hər biri bir dövrə əhatə edir. Biz o günü... Ardınca Qız Qalası və yaxud içəri şəhər... Mən başa düşürəm, məsəl üçün, hətta dəstəkləyirəm ki, kulinariya səviyyəsində o bir qurum var, daima bir təbiqat və s. aparır və o deyir ki, bilirsiniz, məsəl üçün, bir o zənciri qurur da. Bunlar deyir ki, məsəl üçün, duz falan yoxdursa, deməli, bizdə duzlaqlar yoxdur. Duzlaqlar yoxdursa, deməli, Naxçıvan bizim deyil. Olsun 19-cu əsrin abidəsi elə. Onun üstündəki Naxçıvan... Mən elə ona gəlirdim ki, ard-ardı, Qız Qalası, İçəri şəhər və bu da 19-cu əsrin göstəricisidir, belə yaşayıblar. Başqa paralel də var da. Yəni, onların üstündəki o naxışlar elə bil ki, adekvatdır xalçanın üstündəki naxışlara, adekvatdır zərgərlik məmulatın üstündəkilərə, gil qablarda olan qədimlərə, o
Ola bilər ki, məsələn, memar heç o yüksək səhiyyətdə palyaqlar var, amma onlar bu milli mühitdə işləyiblər. Burada Bakının baş memarı olublar və s. və s. Bəli. Məsələn, xalça toxuyan adam o demək deyir ki, o minilli o tarixi bilir. O yaddaşla, o dədə-babadan gördüyün kökürür. Yəni, bu eyni bir şeylə o mədəniyyətin identifikasiyası ki, yəni o başqa bir ciddi proseslər də ola bilər cahillikdən, ola bilər sırf bu günlük maraqdan çıxış eləyərək ki, tez boşaldaq, tez dağdaq, nəsə tikək. Yəni, bilirsiniz, bu adımı heç fikirləşmirlər ki, birinci burada nə qədər tikmək məqsəd uyğundur, bu nəticəsi nə olacaq? Bir texnogen, bir qəza ola bilər, bir yenə sürüşmə ola bilər, bir-iki dəfə ötüşdü. Bəli. Məsəl ki, oldu o zonada. İndi də çatlar, hətta şeydə də oldu, parlamentin ətrafında da çatlar vardı. O vaxt nəqə ki, bizə müraciət olmuşsun, nə vaxt o qüllələri başladılar tikməyə, Moskva keçmiş ateliyanda ağaçları qırmağa, sonra da yeraltı keçid eləməyə. Biz çox belə adicə bir insanın heç bir mütəxəssis olmayan. Eyni şeydə Azadlıq meydanında, bir də ki, Aznifdədir. Yəni, dənizin 10 metrəsində yeraltı keçid, yeraltı dayanacaq və s. Və o dəniz ki, Xəzər qalxır, enir. Yəni, 100-200 metrə amplitudası olur. Yəni ki, suyun, o bulvarda hamı görür ki, o svayalar, o şeyin üstündə atılıbdır o asfalt. Və orada deşik yollarında bir qabaqlar, su görünürdü. Axı, rəvayətlərdə var, Qız qalasına qədər su çatır. Yəni, orada oranı bir də qazmaq və orada biz nətərdə bir o göz doymur olduqca kimlərinsə bir balaca səlahiyyət sahibi tamahkarlığı mən belə fikir. İkincisi, cahillik deyəndə, üçüncüsü də yəqin ki, biz adamın o kimliyi deyəndə orada Azərbaycanı yazmaqla o şuura bəzən sahibi olmur. Görürsünüz ki, bədi ilə tərtibatın... Ağaçlar da xaricdən, kül-küs da xaricdən, bizə uyğun olmayan kimsə də bəh-bəh deyir. Axı, bəh-bəh olsa elə bu burada bitərdi də. Yəni, bu bura uyğun olsaydı, min illər burada palma bitərdi. Məsəl üçün. Ağaçların gətirilməsi üçün xeyli pul ayrılır. O bəllidir. O da paralel ikinci mövzudur. Niyə? Məsələn, burada mən özümün daim, mən mövzunu niyə bilirəm, Zaslujan Agronomiyada Respublikanın Yaşıllaşdırma İdarəsinin baş idarəsinin Bakının 16 il olub problem. Əməkdar agronom. Bəli, orada var idi ştillik kimi, bitomnik deyilən ağaclar. Yəni, bütün respublikalardan gətirib orada baxırdılar ki, hansı Bakı şəraitində necə bitir. Sonra da onu yerləşdi, o məhv olundu, getdi. Biz nələr məhv oldu? O yaşıllıq gəncliyin yanında, yəni Elisa Parkıdır, bir də ki, Meşə Park, bir də ki, Mərdəkan aeroport yolunda Meşə Parkıdır. İki dən Meşə Parkıdır və Həsən Əliyevin kitabında, redaktə verdiyi bir kitabda var ki, Bakıya 10 dənə Meşə Park lazımdır ki, normal havanı təmin eləmək. İndi bir mövzu da yenə də gəlir, amma iki dən vardı, ikini də məhv edilər, birini də təzədən tikmədilər. Yəni, quraşdırmadılar, nə məkmədilər və s. və s. İndi o deyiləndə ki, burada kütləvi, Bakı çirkli şəhərlər artıq mübahisəli deyil. Axı, məskunlaşmış ərazidə kütləvi tikindi olmaz. Orada babı saat gənclikdə, Ayna Sultanı və oranı niyəsə bilməm, hansı bu böhran vəziyyətində vəsaitlə bütün binaları təzədən üzlüyürlər. Özəl ki, baxalı-baxalı üzlülər və açıq şəraitdə yonurlar. İndi burada da yəqin olacaq da, daşı yonurlar, əvvəl səxlərdə yonurlar. Bu daş tozu ərimir, ciyərdə ərimir, asadqa çöküntü verir, dəridə çöküntü verir, gözdə verir, allergiya verir. Yəni, bu birbaşa qadağan olunan bir şeylərdir. Və o kimsə oradan aşırı gəlir əldə edəcəksə, o vətəndaşın günahı nədir? İndi burada, bu boyda ərazinin, şəhərin mərkəzində, dağıt darmadağın, heç nə saxlamadan, biz necədir? O adda burada, orada varlar bir mərtəbəli, heç bir şərait olmayan. O təbii ki, onlardan hissə-hissə, özü bu neçə ilə hesablanıb, 10 ildən çox müddəti. Nə oldu ki, belə tələmtəz insanlar belə sökəsə ki, faq qabağına qoymaqla? Yəni ki, faq qabağındakı yoxdardır. Ümumiyyətlə, sökün yəni, sökün. Əgər yaramsa sökün, amma tarixi abdələr heç olmasa, 21 tarixi abdələr, siz deyirsiniz 33 tarixi abdələr. Yox, deyirlər, oradakı sakin deyil ki, axı biz onu... Bu abdələr sizə nə mani olur? Onlar qalsaydı nə olacaqdı ki, restorasiya edib və oranı... Siz bir dənə soruşun hər hansı bir qurumdan, hansı ki, ondan maaş alır, ona büdcədən pul ayrılır, soruşun ki, axırıncı monitoring abdələrin, o siyahidəki, hətta siyahidə qalanlarını demirəm, kim aparıbdır? Və onu deyirsiniz, monitoringin nəticəsidir. Yəni, adda burada harada imkanımız olursa, imkanımız çərçivəsində çalışırıq, aparaq, bir son bir həftədə gənə də çəkmişik.
o sökülənləri də sökülməyəndə və s. və s. Yəni ki, eləyə də bilərik, amma bilirsiniz ki, QHT-lərin durumunu, bilirsiniz ki, donorların buradan qovulması. Mən yenə də deməli olacağam ki, hansı mövzudan danışırıqsa gəlib QHT-lərin problemlərinin üstünə çıxırıq. Mümkündür, ona görə ki, ictimai təşəbbüs budur da. Axı QHT bu, bu büdcə təşkilatı deyir ki, indi ona bir bu boyda şey qoyublar ki, sənədləşmə belləməlisən, yəni bu halda belləmə, o birisi belə. Üç nəfərdən elə bu təşəbbüsdür. İnsan bu müvəqqətdə ola bilər, qısa müddətdə ola bilər. Yığıldı bir hansı bir hadisə üçün əlaqədar, bir iməcilik eləyir, bir nəyini. Bunlar hamısı müxtəlif formada varlar. Bəs biz nətər eləyək? Yəni ki, biz onu eləyərdik. İndi də eləyərik, biz kampaniya da aparardıq. İndi də yenə də yazacağıq. Amma ki, kimlərsə ondan maaş alır. İndi az-maz bir neçə milyon pullar ayrılır. Yo, yetərincə ayrılmır. Yəni mən deyim ki, mədəniyyət ayrılan və o qədər də mədəniyyətə sırf ayrılan o qədər böyük məbləğlər deyillər. Əvvəllərdə, indi də. Amma ki, yəni bu, əgər toplasaq bir nəyi, birincisi bunu eləmək məhkəmə ilə. İkincisi heç çıxarıla bilməz. Yəni mən bilməm o qanuna dəyişiklik eləyiblər, eləməyiblər. Qanunda birbaşa qanunlarda maddələr var ki, abidə siyahıdan çıxarıla bilməz. Abidə sökülə bilməz. Abidə müvafiq qaydada təsdiq olmamış elmi bərpa layihəsi olmadan abidəyə toxunmaq da olmaz. Yəni ki, qaşımaq, nə bilim, yonmaq və s. və s. Yəni bunlar qanun pozuntusu cinayətdir. Bunlar ümumiyyətlə dövlətçiliyə daxildə və xaricdə böyük zərbədir. Ona görə ki, hər halda indi elə vaxt ki, internet, məlumat və s. hamısı yayılır və ondan çox suyuda istifadə olunacaq. Elə qalsa istifadə olunmalıdır da. Ona görə ki, qoy müvafiq qurumlar var ki, yox, deyirəm, başqaları da istifadə edəcəklər ki, niyə deyiləməsin, məsəl üçün, belə argument verir düşmənlərin əlinə ki, hə, bunlar bizim mədəniyyətimizi, necə biz bunlarla bir dövlətdə yaşayacaq ki, bunlar heç öz mədəniyyətlərinə hürmət eləmirlər. Biz hamıya deyirik ki, ay, biz o erməni kilsəsini belə qoruduq, hələ. Biz niyə biz özümüzün milli, hamam, nə bilim, mən harada orada məscidlərdə var, bəli. Binalar da var. Yəni, çox gözəl orada, yəqin ki, görmüşsünüz, Murtuza Muxtarov orada olan abidələr də var. Orada memarların ittifa, ən gözəl binalardan biridir. Yəni, bilirsiniz, daş plastika deyirdi Şamil müəllim. Yəni, Bakı'nın Parisini eyniləşdirirdi. Yəni, kiməsə ola bilər, möhtəşəm gəlir 20 mərtəbəli bina, 2 mərtəbəli nədir ki? Yəni, biz hamı ilişir bu abidələrə. Fövqəladə hallar deyir ki, istismar müddəti bitən 1-2-3 mərtəbəli binalar sökülücü. Bu, ola bilməz, belə kampaniya ki, neçə minlər binalardır, lap başqa mövzu. Nə vəsaitə bu olunacaq? Necə olunacaq? Bu şəhəri boşaltsın insanlar, köçsün, getsin başqa yerə. Ya da siz götürün, rəsmi qurumları köçürün başqa, pek balaca şəhərlər yaradın, administrativ, təhsil, mədəniyyət, ticarət və s. Bakını qoyun qalsın, nə var ondandır? Yəni ki, Bakı tamamilə, bilirsiniz nədə, bir də gəndə deyirəm, Avropa mədəniyyəsini qorumaq barədə, memarlıq irsini qorumaq barədə, konvensiya, deklarasiya və s. ilə də Azərbaycan qoşulub. Yəni, Azərbaycanın bu saat hər bir abidəsi, həm də Avropanın abidəsi sayılır da. Yəni ki, bu həm öz milli mədəniyyətimiz. Amma ilk növbədə özümüz sahib çıxmalıyıq ki, Avropada... Biz o natamamlıq kompleksidir ki, turist gəlsin, bəyənsin, bəli, gəlsin, neynəsin. Özümüz sahib çıxmalıyıq tarixi abidələrimizə. Təşəkkürümü bildirəm Aytəki xanım, çünki vaxtımız yekunlaşır. Biz artıq sağollaşmalıyıq tamaşaçılarımızla. Təşəkkürümü bildirəm gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün və bir çox maraqlı məqamlara toxunduğunuz üçün. Qonağımız Aytəkin İmranova idi, Tarixi Mədəni Təbii İrsin Qorunması üzrə QHT-lərin İctimai Nəzarət Komitəsinin koordinatoru. Biz Sovetskidə sökülən tarixi abidələrimiz barədə danışırdıq. Növbəti görüşlərə dək, salamat qalın.